Kulaklık kabiliyeti var mı? Kulaklık kabiliyeti. Hal-hazırda. Pazarda vəziyyət necədir? Bak, görürsünüz də. Alıcı qüvvəsi yoxdur, gələn yoxdur. Hamısı həm çəkinməkdən əlavə, həm də imkanla əlaqəli olan bir şeydir bunlar hamısı. Ona görə də çətinlikdir. Gərək insanın imkanı olsun ki, gəlsin yaxşı-yaxşı bayram bazarlığı eləsin, altın balalarını aparsın. İmkan olmayandan sonra necə olsun? Ev var ki, məsələn, 200 manat deyək pensiya alır. O 200 manatla 5-6 ailəni necə saxlasın? Gəlsin, bu bahalıqla da məsələn nə alıver edib apara bilər? Heç bir şey. Ona görə də alıcı qüvvəsi yoxdur. Hərə bir tikə pendir çörəni yiyib evində oturur. Məsələn, qorxur. Ona görə hamı çəkinir. Qaşqınım. Dəmirin altında kardonla tikib orada yaşayırıq. 6 baş ailə 200 manatda pensiya alır. Nə satırsan bazarda? Bax heç sat, xırda xuruş satıram. Bax bax belimdə də kaset 3 ildir yıxılmışam sarıqlı. Hökumət var, bircə dənə otaq vermədi ki mən gələndən. Pulla hamısı satırlar. Yalan deyirəm. Mənim kimi gəlib yoxlayırlar, baxırlar, suyun içində yaşayırıq, verəcək qutardı. Bax, bizim yaşayımız belə. Almaq bazarda satırsın. Heç sat, 200 manat pensiya alın, bazarda da gündə 5 manat, 3 manat yer pulu verindən sonra 5 manat pul. Ya qalır, ya qalmır, özü zülümünə də otururuq. Səhər açılanla da otururuq. Bax, bir damcı göydən 2 manatlıq şey satır. Var, olan ışıq var, var, müftə yeyənlərə, nefti satıb yeyənlərə var. Barırlar üst-üstə qoyur. Amma bizim kimi kasıblarda oturub belə. Hə. Hökumət bizə kömək durmur. Şahsən bax, bizə kömək durmur. Pasolkada bağını çiçəyin arxasında 35 ailəyik. Eləsi var, yaxşı gəlib, vaxtında pul olub, gedib alıb. Mən də 3 yetim saxlayıb, böyütmüşəm. İndi də bir uşağım, gəlinim, 3 dənə də nəvə, 6 baş adam qalmış oldu. Gəlirlər, baxırlar, yazırlar, gedirlər. Bax, belə şey olar. Mənim xoşum ələr, 75 yaşım var, gələn burada duram. Yeriyəndə belim quzdana quzdana gücünə durmuşam. Alırsınız hə, alıcısınız. Bax, onda ki, alıcı kimi sizdən sorğu eləyir. Qan eləməsə, qan eləmək. Qan eləyir ki, alıram da burada. Çox səhsindən. Səməni satırsınız. Necədir? İnsanlarda bayram əhval ruhiyyəsi var mı? Var, Allaha şürləb qəşəncə. Alıcılıq qabiliyyəti necədir? Əla. Ürəyin istəyir. Səməni alırlar da? Alırlar hamısı, qəşəncə alırlar. Niyə almayın? Qiymətlər necədir? Bəlkə deyəsiniz. Qiymətlər 1 manat. Bu səmənin hamısı 1 manatdır, hə? 1 manat. Xeyir olsun. Necədir? Bax, hal-hazırda meyvə satırsınız. Bəli. Alıcılıq qabiliyyəti necədir? Əla. Alırlar. Dəqəbəriçə eləyirlər. Həm belə də ərlənirlər. Allah canını sağ eləsin ki, bu bazarı heç olmasa açıqdır. O pasaja, masaja baxanda var, hep bizi, ətimizi yiyirlər. Əvvəlki illərlə müqayisədə alıcılıq qabiliyyəti necədir indi? Əla, əla, yaxşıdır, yaxşıdır. İnsanlarda pul varmı? Yox, zəifçilik çox belə pul barəsində heç almağa imkan yox. Bax, çox zəif, çox. Nədə görürsünüz onu? Görürüm ki, görürüm də, alan yoxdur. Yazıq cəmaat başarmır almağa. Bahadır. Ondan sonra hər şey bahadır, müsaat, hər şey. Gərək yerində verək ki, biz də sata bilək, ucuz sataq da. Belə, ayrı imkanı yoxdur. Məsələn, bunları neçə öz malınızdır, yoxsa alıb gətirir? Yox, mənimdir bu, qonşunum. Qonşu, siz nə satırsınız? Mənimki burdadır, bax, alma. Yerində əvvəlkillərdə müqayisədə ucuz alırdınız, yoxsa indi? Ucuz alırdıq. Qabaqla, yoxdur qardaş, yəyə, sonra qoy. İndi bahalısın sən? İndi bahalılıq bahada satırıq. Nə qayraq? Nə eləyək? İmkanımız yox. Bahalılıq bahada satırıq.